Niye bu öz başınalığın qabağı alınmır? Qohumları alır 7000, 8000, sıravi işçi alır 200 manat, 300 manat. Siz ne kadar emek alırsınız? 200 manat, 145 manat pul yazılır, benim 145 manatımı da vermediler. Bak, bunlar böyle haksızlık edirlər. Bəli. İnsanların qanlı içməklə deyil ki, qanlı içməklə deyil. Gətirdiyiniz qohumları kreativlik yaradıb da, hani kreativlik? Çıxın o kreativ oğlanlar indi qabağa. Bunlar indi. Daha da yaxınlaşır artık. Yaxınlaşsınlar. Azərbaycan televiziyasından işten çıxarılmış Səidə Vəliyeva bir neçə gün önce ASTV karşısında intihara cəhd edib. Üzərindən bir müddət keçdikdən sonra isə Səidə xanımı yolu keçmək istəyərkən avtomobil vurub. Səidə Vəliyeva qeyd edir ki, baş verən hadisəni onun şəxsinə qarşı sui-qəsd kimi də dəyərləndirmək olar. Daha ətraflı video müraciətdə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Vəliyeva Səidə Əlmədət qızı keçmiş Azərbaycan televiziyasının sabiq yoldaşı. Belə deyək, yəni artıq 4 aydır bir mübarizə genişləndikcə təhlükələrin sayı çoxalır. Artıq 4 aydır mübarizə aparılır. Təbii ki, əlaqəli qurumlara biz müraciət etmişik. Sadəcə olaraq, məsələ bir siz necədir? Fevral ayının 8-i mən aksiya təşkil etdim Azərbaycan televiziyasının qarşısında. Təbii ki, orada böyük bir intihar hadisəsi başlamışdı. Yəni, bir məmur, bir əməkdaşı o həddi dərəcəyi çatdırır ki, intihar həddinə. Yəni, kritik bir məqamda mən orada, yəni, bir məmurun özbaşınalığı ilə bağlı orada addım attım. Səhərsi günü açıqlama verdilər, daha doğrusu axşam böyük bir açıqlama verdilər ki, Səidə Vəliyeva burada şov göstərdi, bütün media əhlinin yığdı başına başladı şov göstərməyə, süni qəsd başladı, yəni süni bir şov yaratdı da. Yəni əsla bir insanı o həddə dərəcəyə çatdıranda təbii ki, kritik məqamda burada insan psixoloji halada düşə bilir o anlarda. Yəni mən orada tələbimi, mən orada haqqımı tələb etdim ki, ay Rövşən Məmmədov, siz niyə haqsızlıq edirsiniz, niyə öz başınalıqlığı edirsiniz? Yəni, ölkə başçısı, cənab prezident sizi ora rəhbər qoyubsa, təbii ki, bu o demək deyil ki, yəni, siz istədiyinizi etməlisiniz. Milyonlarla orada pul yiyilir, yəni yeyinti baş verib. Burada Azərbaycan Dövlət Televiziyası. Təbii ki, 4 aydır, əslində bu intihar məsələsindən sonra təbii ki, bir çox əlaqəli qurumlar maraqlanmalıydılar. Amma heç biri maraqlanmadı. Əksinə, təxribatların sayı çoxalıb. Mən getdiyim yolda da özümü narahat hiss edirəm. Şəxsən, bax, dünənləri 7-15 dəqiqə qalmış idi Memar Əcəminin dairəsində. Mən yolu keçən ərəfədə bir maşını tanımadığım bir insan idi. 2 dəfə orada döyüb qayrıda vurub məni, həqiqətən bu hissə yenə də ağrı verir da burada. Vurub məni, açıb pəncərəni, aynanı, mənə deyir ki, siz sizə günahkar verir. Gözləyərdiniz, mən keçərdim də, yəni. Bu necə ola bilər ki, yəni? Yəni, bu öyrətməmi deyim, mən yenə də deyirəm, heç kəsə buradan mən ifri vasitəsini şərbətdən atmıram. Sadəcə olaraq, yenə də deyirəm, mübarizə genişləndikcə, təbii ki, təxribatların da sayı çox olacaq. Açıq, belə deyək, hansısa bir adamdan açıq təhdid almışsınız mı? Telefonla mı və yaxud da? Təbii ki, mənə bugünə qədər heç bir anonim zənglər gizli nömrələrdən zəng gəlməyib. Son vaxtlardan mənə gizli nömrələr gəlir. Hətta bir nömrəyə mən qeyd eləmişəm, nömrənin başlığı 050-211 ilə başlayır. Nömrə mənə yazıb, salam, necəsiniz? Deyirəm, kimdir? Cavab vermir. Təbii ki, bilirəm, bu nömrə kimdir? Mənə artıq zənglər gəlməyib. Qeyd edəyim, sosial şəbəkələrdə, təbii ki, açıq sosial şəbəkədir də bu. Hər bir insan o fikrini, problemini, şikayətini bildirə bilər. Biz orada bəli, mən öz haqqımı tələb etmək üçün sosial şəbəkədə orada qeyd eləmişəm. Götürüb mənə orada qeydlərdə bir tanımadığım bir insandır, dostluğumda da yoxdur. Götürüb qeyd edib mənə ki, quyruq bulayanlar və söylə ki, artıq əsir təqriyanı sözlər yazmasınlar. Bunun məsuliyyətini siz daşıyırsınız. Təbii ki, bu da bir öyrədilmiş bir şeydir. Yəni, olmaz da bu dərəcədə haqsızlıq. Onu da qeyd edeyim ki, bu son vaxtlarda təbii ki, hamı bilir ki, mən sosial şəbəkələrdə, mətbuatda, yəni yazılar yəni təqdim olunur da, özümlə bağlı təbii ki, müraciətlər edirəm, faktlar əsasında. Mənim yazılarımı da hətta belə deyək ki, sildirirlər. Elə əlaqəli qurumlar var ki, təbii ki, adi işçilərdir.
orada. Niyə görə bir məmura görə durub bir vətəndaşın problemini yaxsın sildirdirirlər? Mən bu barədə istərdim. Jurnalistlərə sildirdirlər. Niyə imkan vermirlər ki, jurnalistlər hansısa bir vətəndaşın problemini həll etsin, işıqlandırsın? Niyə əlaqəli qurumlar vətəndaşla maraqlanır? Bax, mən sual verdim ki, bu intihar məsələsindən sonra niyə əlaqəli qurum, bax, zəng edib bir maraqlanmadır ki, bu xanımın taliyi nəyirdə qaldı? Axı, şiddətli bir vəziyyətdir, kritik bir dönəmdir. Kritik bir dönəm deyəm mən, açıqlama verib ki, Səidə xanım daşınmaz əmlak deyişir. Dəfələrlə onu vurğulayırlar, insanı daha da özündən çıxartma formasındadır. Bəli, daşınmaz əmlakda mən menecer işləmişəm. Axı, siz 2 ildir gəlmişsiniz. Mətbuat xidməti orada deyib ki, xanım banklara borcu var xanım. Xanımın banka hamının borcu vardır. Bugün ASTV-nin 90%-nin banka borcu var. Siz normal dövlət kanalında məvacibi belə deyək də bir qanararı verirsiniz ki, vətəndaş da gedib problemini banka ödəsində ödənişini aparsın. 2 ildir, 3 ildir təbii ki, orada veriliş yoxdursa, bu bankı mən necə ödəməliyəm? Qeyd edib, xanım orada vəsiqəni alıb, vəsiqədən istifadə edir. Yanlış məlumatlar, hədə qorxu, şantaj. Çox xahiş edirəm, əlaqəli qurumları mən müraciət etmək istəyirəm ki, baş prokurorluğun özünə mən müraciət etmək istəyirəm. Prokuraturanın özünə mən müraciət etmək istəyirəm ki, müəyyən elə cinayət işləri var ki, onları yəni örtbasdır edirlər, bağlayırlar. Yəni araşdırmaları aparsınlar. Burada bir xanımın Bu ölüm hadisəsidir, yəni bu bir intihardır. İntihara cəhd edir. Necə ola bilər? Təbii ki, bugün bu xanım ona cəhd edir. Bu xanım şov göstərmək üçün atmıyor ki, haqqını tələb edir. 14 il az müddət deyir ki, orada şər böhtan atılmalı. Mənə yanaşı hamıya şər böhtan atılır. Mən çox pis bir vəziyyətdə, yəni yolu keçdim. Üstündən bir 15 dəqiqə olardı, mən 102 xidmətinə müraciət etdim. 102-dən də sağ olsunlar, dərhal Nəsimi rayonunun baş idarəsindən mənə zəng vurdular. Təbii ki, mən yaxınlaşdım ona, ərzədə də mən qeyd etdim. Sadəcə olaraq, həmən sürücünün nömrəsini əldə edə bilmirlər. Yazı qumlu olduğundan görə tam görünmür. Amma hadisə orada necə var, yəni görsənirdi. Yəni mən qollarımı, güc gəlib qollarımla yıxıldım. Yəni o dərəcəni göstərirdilər. Yazı da mən ərzədə də qeyd eləmişəm orada. Kameranı açmışdılar da yəni. Bəli, kameranı açmışdılar. Təbii ki, mən dərhal kameranı açdırdım. Yəni özləri də söylədilər orada. Və bundan sonra da hələ proses yenə yerində necədir, elə də qalıbdır. Yəni o adamın axtarılması, tapılması. Təbii ki, hələ axtarış davam edir. Mən orada da qeyd elədim ki, yəni axtarışı davam edir. Bir görək nə ilə bağlıdır, kimdir bu?